Azərbaycanın işğaldan azad edilmiş ərazilərində yaradılması nəzərdə tutulan iki sənaye parkına, Ağdam Sənaye Parkına və Araz Vadisi İqtisadi Zonasına iş dünyasına marağı gözlənilənlən çox yüksək olub. İqtisadi Zonaların İnkişafı Agentliyinin sədri vəzifəsini icra edən Elşad Nuriyev bildirib ki, sənaye parklarında işləmək üçün rezident müraciətlərinin qəbul zamanı agentlik təmsilçiləri xoş sürprizlərlə qarşılaşıblar. Bu, Ağdam Sənaye Parkında işləmək üçün müraciət edənlər sırasında tekstil və tikiş şirkətlərinin də yer alması ilə bağlı olub. Çox maraqlıdır ki, bizim gözləmədiyimiz bir məqam oldu. Süs olaraq da demək tikiş istiqamətinə çox böyük maraq göstərildi. Yəni sintetik xalçaların, deməli uniformaların, xüsusi geyimlərin və eyni zamanda da demək daha çox əl əməyi tələb edən tikiş sahələri müəssisələrinin qurulması ilə bağlı biznes planlar bizə təqdim oldu və sözsüz ki, bunlar da hamısı nəzərdən keçirilir, təhlil olunur. Yaxın zamanlarda onların biznes planları təhlil olunduqdan sonra rezidentlik statusu verilə bilər və onlar da artıq öz belə deyək fəaliyyətlərinə başlaya bilərlər. Agentlik rəhbərinin bunu xoş sürpriz adlandırmasının əsas səbəbi toxuculuq və tikiş sektorlarında iş yerlərinin çox olması ilə bağlıdır. Bu, şəhər sakinlərinin öz yerlərinə planlaşdırılan müddətdən daha tez qayıtmaq imkanı yaradır. Çünki ailələrin kişi üzvləri ilə yanaşı qadınları da iş yeri tapa biləcəklər ki, bu da gələcəkdə Ağdama digər rayonlardan da axını gücləndirən amilə çevriləcək. Bu isə ölkə başçısının fərmanı ilə yaradılmış həmin iki sənaye parkının əsas məramına uyğundur. Ağdam Sənaye Parkı Qarabağ İqtisadi Zonasına, Araz Vadisi İqtisadi Zonası Sənaye Parkı isə Şərqi Zəngəzur İqtisadi Zonasına qayıdışın hərəkət verici qüvvəsi rolunu oynamalıdır. Elşad Nuriyevin dediklərindən belə aydın olur ki, Ağdamda bu istiqamətdə çox işlər görülüb. Ağdam Sənaye Parkının birinci mərhələsi üçün nəzərdə tutulmuş 74 hektar ərazi artıq minalardan təmizlənmişdir. Burada ilkin mobilizasiya işləri yekunlaşdırılmışdır. Potensial gələcək rezidentlər üçün şərait yaradılıb, onlar artıq gəlib fəaliyyətlərinə başlaya bilərlər. Şərait yaradılıb dedikdə biz ərazinin ümumi, yəni sosial zonanın mobilizasiya hissəsinin ilkin abadlaşdırılması, orada konteynerlər quraşdırılıb, 40 nəfərlik yataqxana, konteyner tipli yataqxana, onların normal rezidentlərin ilkin normal fəaliyyət göstərmələri üçün ərzaq dükanı, bərbərxana, ilkin tibbi yardım məntəqəsi və eyni zamanda bankomat ödəmə məntəqəsi quraşdırılıb. Buna paralel olaraq Ağdam Sənaye Parkında rezidentlərin yerləşməsi üçün lazım olan bütün infrastruktur yaradılıb, həm də bu zaman çağdaş dövrün əsas çağırışları nəzərə alınıb. Ağdam Sənaye Parkına elektrik enerjisi xətti çəkilib, müvəqqəti 630-luq transformator quraşdırılıb, Ağdam ərazisində ilk suyu deyə bilərik ki, Ağdam Sənaye Parkının ərazisində verilib, 350 metrlik dərinlikdə quyu qazılıb və ərazi, Sənaye Parkının ərazisi həm elektrik enerjisi, həm də su ilə təmin olunub və qeyd etmək istərdim ki, buradakı elektrik enerjisi təminatının da bir hissəsi, xüsusi olaraq da işıqlandırma nöqtələri günəş panelləri vasitəsilə həyata keçirilir. Demək, aralıcı şərait qeyd etdiyim kimi Araz Vadisi İqtisadi Zonasında da yaradılacaq. Orada da rezidentlərin ilkin fəaliyyət göstərmələri üçün mobilizasiya şəhərci deməli qurulacaq ki, rezidentlər gəlib fəaliyyətə başlaya bilsinlər. Bu sənaye parkına eləcə də Şərqi Zəngəzur İqtisadi Zonasında yaradılması nəzərdə tutulan Araz Vadisi İqtisadi Zonası sənaye parkına marağın böyük olacağı düşünülür. Çünki Azərbaycanın sənaye parklarında iş adamları üçün çox əlverişli şərait yaradılır. Sənaye parklarında sahibkarlıq subyektləri 10 il müddətində mənfəət vergisindən azad olunur. Eyni zamanda onların idxal etdikləri avadanlıqlar və qurğular 10 il müddətinə əlavə dəyər vergisindən və 7 il müddətinə gömrük rüsumlarından azad olunur. Bundan başqa, İqtisadi Zonaların İnkişafı Agentliyi sənədləşmədə də iş adamlarına böyük dəstək verir. Dövlət qurumları ilə sahibkarlar arasında
körpü rolunu oynayır. Yəni, bu parklara gələn iş adamları heç bir bürokratik əngəllərlə qarşılaşmırlar. Ağdam Sənaye Parkına böyük marağın kökündə də məhz bu sadalananlar durur. Ağdam Sənaye Parkının rezidentlərinə qayıdaraq bildirmək istərdim ki, hal-hazırda 5 rezident faktiki olaraq biznes planla artıq biznes planlarını bizə təqdim edib, onların biznes planları təhlil olunur. Sözsüz ki, müraciət edənlərin sayı daha çoxdur, ancaq 5 rezidentin faktiki biznes planları var və bunlar da təhlil olunur. Bunlar hansı şirkətlərdir, istehsal istiqamətlərini qeyd edə bilərəm. Metal konstruksiyadan, demək, tikinti yönümlü metal konstruksiyaların istehsalı, günəş panellərindən işıqlandırma dirəklərinin və dam örtüklərinin istehsalı, uniformaların, yəni xüsusi geyimlərin istehsalı müəssisəsi, sintetik xalça istehsalı müəssisəsi və demək, kisə qablaşdırma, kisə istehsalı müəssisəsidir. İlkin mərhələdə Ağdam Sənaye Parkına 20-25 milyon manatlıq sərmayə yatırımı nəzərdə tutulur. Amma Elşad Nuriyev deyir ki, orta müddətli perspektivdə parka 100 milyon manat investisiya yatırılmasına ümid edirlər. Təbii ki, bu, Ağdamın gələcəyin ən uğurlu sənaye şəhərlərindən birinə çevrilməsinə imkan yaradacaq. Bu, Ağdam şəhərinin əhalisinin yaxın 10 illiklərdə 100 mini ötəcəyini də proqnozlaşdırmağa imkan verir. Şəhərdə yaradılan iri sənaye müəssisələri manipulyativ effekt verərək kiçik və orta biznesində ikşafına səbəb olacaq. Burada Ağdam sakinlərinin biznesi olan genetik meylini də nəzər almaq lazımdır. İşğaldan öncə Ağdam Posovet məkanında kiçik və orta biznesin ən inkişaf etdiyi şəhər idi. Şəhərdə çox sayda dəri emalı fabriki və dərzi səxləri vardı. Bütün Posovet şəhərlərində Ağdamda tikilmiş dəri gödəkçələrə böyük maraq olub, yəni şəhər həmin şöhrətini yenidən qaytara bilər. Ağdam Sənaye Parkında qazanılan təcrübə təbii ki, Araz Vadisi iqtisadi zonasında da təkrarlanacaq. Bu zona logistik xətlərin üzərində yerləşdiyi üçün əlavə olaraq bu parkda logistika şirkətləri, texnika təmiri və texniki baxım müəssisələri qurulacaq. Artıq bu zonada da rezident olmaq üçün müraciət edən şirkətlər var. Yəni, hər iki sənaye parkı azad edilmiş ərazilərə sakinlərin qaytarılması üçün onlara həvalə edilmiş hərəkət verici qüvvə rolunun öhdəsindən gəlmək yolunda uğurla irəliləyir.